Qarabağda aktiv əməliyyatlar zamanı Türkiyə ilə yanaşı İsrail də Azərbaycanın yanında idi. Hər iki dövlət ölkəmizin haqq işini dəstəkləyirdi. Kənardan düşmən kimi görünən bu iki ölkənin Azərbaycan ətrafında bir cəbhədə dayanması dünya mətbuatının da diqqətini cəlb etmişdi. Dünya miqyaslı politoloqlar da deyirdilər ki, Türkiyə-İsrail münasibətlərində Azərbaycan barışdırıcı halqa ola bilər. Ümumiyyətlə, Türkiyə-İsrail yaxınlaşması başqa müstəvilərdə də hiss olunur, halbuki bu ölkələr arasında həmişə gərginlik müşahidə edilib. Xəbər veririk ki, İsrailin böyük qəzetlərindən olan Haaretz Türkiyə ilə dostlaşmaq perspektivindən bəhs edən yazı hazırlayıb. Nəşr yerli siyasətçilərə müraciətlə Ankara ilə yaxşı münasibətlərin qurulmasının vacibliyini bildirib. Yazıda qeyd olunub ki, Türkiyə Prezidenti Rəcəb Təyyib Ərdoğan yaxınlaşmaya müsbət yanaşır. Eyni zamanda ABŞ-ın yeni dövlət başçısı Joe Biden də dostluq perspektivinə isti münasibət göstərir. İsrailin İranla münasibətlərinin yaxşı olmadığı sir deyil, hətta bu dövlətlər bir-birini əbədi düşmən sayır. Haaretz düşmən münasibətlərdən də bəhs edib. Qəzet yazıb ki, Türkiyə ilə İsrail dostluq münasibətləri yaratsa, İran kənarda qalar. Haaretz yaxın şərqdə 3 böyük qüvvənin olduğunu qeyd edir. Təbii ki, söhbət Türkiyə, İsrail və İrandan gedir. Haaretz Türkiyə ilə İsrailin bir-birinə ehtiyacı olduğunu vurğulayıb. İsrail qəzeti yazır ki, əslində Türkiyə İrana düşmən münasibət göstərmir. Gerçəkdən də Ankara heç vaxt Tehranı hədəf seçməyib. Ölkələrin baş-başa gəldiyi ciddi münaqişəni də xatırlamaq olmur. Amma Haaretz Qafqaz, İraq və Suriyədə tərəflərin eyni maraqlardan çıxış etmədiyini yazır. Haaretz Qafqazdan söz açarkən heç şübhəsiz Qarabağ məsələsini nəzərdə tutur. İran Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini bildirsə də, bir çox hallarda daha çox Ermənistanın tərəfdaşı kimi çıxış edir. Açıq yazmaq lazımdır ki, Bakı Tehrana heç cür güvənə bilmir. Haaretz bu məsələdən birbaşa danışmayıb. Buna baxmayaraq, İsrail qəzeti Türkiyə ilə İranın birlikdə olmaq perspektivini görmür. Məhz bu mövqeydən çıxış edərək yerli siyasətçiləri Ankara ilə dostluğa səsləyir.